Salam müəllimlər, hər vaxtınız xeyirli olsun. Son paylaşdığım sınağın izahını verəcəm, çünki çox saylı isteklər almışam sizlərdən və bilirəm ki, qaranlıq qalan bir neçə sual olub sizin üçün. Ümidvaram ki, video əsasında suallarınızın cavabını tapacaqsınız. Baxın, birinci testdə deyək ki, verilmiş xüsusiyyətlər təfəkkürün hansı növünə aiddir? Problemin sadə yolla həlli, faktlar əsasında mühakimə yürütmək, prosesin başlanğıcını və sonunu müəyyənləşdirmək. Çox müəllim tənqidi təfəkkürü götürüb burada. Amma tənqid odur ki, mən nəyisə izah edirəm. Necə izah edirəm? Yəni, müqayisəmi edirəm, fərqləndirirəmmi, bəyənib-bəyənmədiyim yerlərimi qeyd edirəm. Yəni, misal üçün deyirəm ki, mən bunu bəyəndim, buna əsasən fikrimi əsaslandırıram. Amma burada görürsüz fikrini əsaslandırma ilə bağlı nəsə? Xeyr. Burada uşaq məntiq yürüdür. Nədir? Problemin sadə, yəni strategiyalar qurur, məntiqi qərarlar qəbul edir və asan yolda həlli yolunu tapır. Prosesin başlanğıcını və sonunu müəyyənləşdirmək yenə nə edirəm mən? Plan qururam, məntiqli yenə qərar qəbul edirəm, yenə məntiqi təfəkkür. Faktlar əsasında mühakimə yürütmək yenə məntiqli bir addımdır. Ona görə doğru variantınız hansı olacaq? Məntiqi təfəkkür. Əməli fəaliyyət olmaz. 1-3 yaşda uşaq tələ heç problem nəinki həll etmək, hələ heç məntiqi təfəkkür formalaşmayıb. Obrazlı təfəkkür 3-5 yaş əhatə edir. Yenə daha çox yaradıcılıq özünü göstərir. Amma verilən xüsusiyyətlər 5-6 yaşdan daha əlaqəlidir və deməli 5-6 yaşda hansı təfəkkür növü özünü göstərir? Məntiqi təfəkkür. Yəni ən uyğun variant Y variantıdır. Müəllim qrupdakı uşaqlardan birinin davranışında mənfi hallar müşahidə edir və valideyn əlaqə saxlayaraq bunun səbəbini müəyyənləşdirir. Yəni soruşuram ki, sizin uşağınızda belə mənfi davranışı müşahidə etdim. Səbəbi nə olar sizcə? Valideyn də bu fərdi görüşdür də, əlaqə saxlayıram. Valideyn də mənə şəxsi olaraq bunu qeyd edir. Dilə gətirir ki, baxın buna əsasən ola bilər. Sonra mən valideynlərə iclası təşkil edirəm və bu məsələni müzakirəyə çıxardıram. Bu zaman etik prinsiplərdən hansını pozuram? Bilirsiniz ki, iclaslarda, kollektiv görüşlərdə, işlərdə biz nə etməliyik? Ümumi məsələləri müzakirəyə çıxartmalıyıq. Amma müəllim burada xüsusi məsələni müzakirəyə çıxartdığı üçün konfidensiallığı, yəni məxfiliyi, gizliliyi pozur etik prinsiplərdən C variantı. Qrup işi zamanı öyrənmə çətinliyi olan uşaq tapşırığın təlimatını anlamaqda çətinlik çəkir. Uşaqları qrup işinə sövq edirəm. Baxıram ki, qrupdan bir uşaq o təlimatı yerinə yetirə bilmir. Yəni, tapşırıq verirəm, onu yerinə yetirə bilmir, çətinlik çəkir. Potensialı zəifdir. Bu zaman tərbiyəçi hansı addım atsa məqsədə uyğun olar? Ən doğru addım hansı olar? Yəni, özünüz də düşünün, siz olsanız hansı addım atarsınız? Əlbəttə, burada A variantında qeyd edir. Özüm oxuyub çox videonu uzatmaq istəmirəm. Bilirsiniz, sınağı oxumusunuz. Birincidə uşaq yönümlü didaktik prinsipin və yaxud uşaq yönümlü təhsilin tələb pozulur. Çünki deyir cəza vermək. Birbaşa. Həmin uşağı deyir qrupdan ayrı, baxın qrupdan ayırıram, çünki digər uşaqların düşünürəm ki, fəaliyyətini ləngidir. Yenə uşaq məyus olacaq, olar bu addım atmaq, xeyr. Təlimatları idarə edilə bilən daha kiçik hissələrə ayırmaq, fərdi dəstək vermək. Fərdi, diferensial yanaşım. Baxın, bu məqsədə uyğundur. Diferensial yanaşaraq o uşağı digər uşaqlara çatdırıram. Bəli, məqsədə uyğundur C variantı. Uşağın özünün çalışıb təlimatı anlamasını gözləmək. Uşaq, belə qeyd edim, özü anlayırsa, özü tapırsa, o zaman mənə elə də ehtiyacı olmaz. Bəs mən fasilitator kimi nəyə gərəyəm o zaman? Düzdür? Yəni, mən yönləndirməliyəm, istiqamət verməliyəm. Həmçinin cümlədə deyir, axı, anlamır, bəlkə tapmayacaq heç onun cavabını. Olar elə addım, yəni olar ki, mən gözləyim uşağın özü tapsın, xeyr əlbəttə. Yəni, müəyyən məsələ var, istəyərəm müstəqilliyi formalaşdıram, amma yenə də, baxın, nə qədər müstəqilliyi formalaşdırsam da, mən uşağa məsləhət verməliyəm, mən uşağı istiqamətləndirməliyəm, nə qədər müstəqil olsa da. İstiqamətləndirirəm də, düzdür, fasilitatorluq edirəm, skafoldinq edirəm. Onun görə D variantı da yanlışdır. Bütün qrupa təlimatı yenidən izah etmək, bu halda bütün uşaqlar təlimatı daha yaxşı anlayacaq. Bütün uşaqlar axı təlimatda heç bir çətinlik çəkmir, sadəcə bu uşaqdır. Həmçinin bu uşağın öyrənmə tərzində nəzərə alıram, ki, diferensial yanaşacam, düzdür? Bu uşaq artıq anlayıram ki, harda çətinlik çəkir, yəni xırda məqamlara diqqət yetirsəm, daha yaxşı nəticə əldə edərəm. Ona görə C variantı ən məqsədə uyğun addımdır. Diferensial yanaşmadır, fərdi dəstək. Situasiyalardan deyir hansı bugünkü təhsilin tələbinə ziddir? Yəni, kurikulumun tələbinə də cavab vermir, uşaq yönümlü təhsilə də ziddir və oxuyuram qənaətə gətirəm. Baxın, uşaqların problemləri ilə maraqlanmaq, onlara psixoloji dəstək göstərmək müəllimin effektiv fəaliyyətinə aid edilə bilər. Düzdür? Düzdürmü? Yəni, əlbəttə ki, problemini maraqlanmalıyım, dəstək olmalıyım, düzdür. Müəllim valideynin effektiv münasibəti uşaq-müəllim münasibətlərində təsir edir, əlbəttə.
təsir edir, düzdür? Yəni mən effektiv valideynlə əlaqə saxlayaraq ikimizin bircə belə deyim, uşağı inkişaf elətdirməyimiz, daha %100 nəticə əldə etməyimizə şərait yaradacaq. Bir də var ki, mən buradan öyrədirəm, valideyn evdə laqeyd yanaşır. Mən burada uşağı tərbiyə edirəm, valideyn evdə tərbiyəsini pozur. Əldə edərik və münasibət tənzimlənər, xeyr, burada problem yaşanacaq. Bu da düzdür. Uşaq problemlə bağlı müəllimə müraciət edir. Müəllim problemin həlli yollarını, baxın, problemin həllini birbaşa izah etmirəm. Problemin həlli yollarını göstərirəm. Ən səmərəli həll yolunu uşağa verirəm və onu tətbiqə sövq edirəm. Baxın, fasilitatorluq edirəm də, düzdür, istiqamət verirəm, yön verirəm. Yəni belə deyim, istiqamətləndirirəm və uşaq da tətbiq edərək belə deyim, bacarığını nümayiş etdirir. Uşaqların nailiyyətlərini dəyərləndirib konstruktiv rəylə istiqamət vermək yenə uşaq yönümlü də, bugünkü təhsilə də cavab vermək deməkdir. İnkişaf yönümlü didaktik prinsipində tələbidir, düzdür? Axı mən dəyərləndirməliyəm, uşağı həvəsləndirməliyəm, fəaliyyətini stimullaşdırmalıyam. Eynən onu da edirəm. Nailiyyətini dəyərləndirirəm, dəyər verirəm. Konstruktiv rəylə fəaliyyətini stimullaşdırıram. Yəni uşağı həvəsləndirirəm, motivə edirəm. Daha yaxşı nəticə əldə etməsinə şərait yaradıram. Bu da düzdür. Müəllimin uşaqların daha həvəslə çalışmaları üçün onları rəqabətli tapşırığa sövq etməsi, nəticədə uşaqların nailiyyətini bir-biri ilə müqayisə etməsi və günün qalibini açıqlaması variantı yanlışdır. Niyə? Bugünkü təhsil əməkdaşlığa köklənir və əgər mən uşaqları ümumiyyətlə müqayisə etmək olmaz, nə bir-biri ilə, nə fəaliyyətlərini bir-biri ilə müqayisə etmək olmaz. Rəqabət yaradır. Rəqabət də istər-istəməz uşağı bir-birinə qarşı kinləndirir. Yəni burada artıq əməkdaşlığı elə də formalaşdırmaq olmayacaq, çətin olacaq. Və bugünkü təhsildə rəqabəti tələb etmir, axı deyir, əməkdaşlığı formalaşdır. Bax, hər bir şeydə. 4K bacarıqlarında da əməkdaşlıq ön plandadır. Təlimin təşkilinə verilən tələblərdə də əməkdaşlıq ön plandadır. Yəni, uşaq yönümlü yanaşmada da hər bir şeydə. Çünki uşaqlar əməkdaş olmalıdırlar, bir-birinə yardım etməlidirlər, həmrəy olmalıdırlar, məsuliyyəti dərk etməlidirlər və s. və ilahi. Rəqabət olanda uşaq bir-birinə qarşı kinlənir. Elə birbaşa müqayisə etmək də varsa, yəni deməli birinə deyəcəm ki, sən daha yaxşı alınırsan, bax görsən sən bu uşaq kimi bacarmamısan. Yəni digər uşaq ruhdan düşəcək, motivasiyası azalacaq. Olar, olmaz. Ona görə Y variantı səhvdir. Jean Piaget nəzəriyyəsinə əsasən bu mərhələdə olan uşaq məntiqi əlaqəni anlamır və baş verənləri öz təcrübələrinə əsasən şərh edir. Məntiqi əlaqə konkret əməli mərhələdə özünü göstərir. Deməli, konkret əməliyə qədərki dövrdə məntiqi əlaqə yoxdur və öz təcrübələrinə əsasən şərh edir varsa, deməli, ilkin əməlidən bəhs edirik. 2-7 yaş arasında olan mərhələ. Çünki bu mərhələdəki uşaqlar egosentrik dövrdür, mən mərkəzli dövrdür, başqalarını dinləmir, ancaq öz şəxsi təcrübələri, ancaq öz fikirləri, istəkləri, mən istəyirəm, mən dediyim kimi, mənim. Və ona görə hansı mərhələ ilə əlaqəlidir? İlkin əməli. Yəni, mən başqalarının nə fikrini, nə yanaşmasını, nə düşüncəsini heç nəyə qəbul etmirəm. Bu mərhələdə uşaq ancaq öz fikirlərini, istəklərini əsas tutur. Öz təcrübələrini əsas tutur, ilkin əməlidir. Tərbiyəçi uşaqları yapma fəaliyyətinə sövq etməzdən əvvəl gəzintiyə çıxardıb, oradakı obyektləri müşahidə etdirir və diqqətlərini obyektlərin hərəkətinə yönəldir. Uşaqlar, baxın, quş uçur, su içir, dən yeyir və s. kimi suallar verərək uşağın diqqətini həmin o prosesə yönəldir. Daha sonra isə müşahidə etdik, qayıtdıqdan sonra fəaliyyət zamanı uşaqlar həmin o gördüklərini yapırlar. Bu fəaliyyət hansı yaş qrupu üçün uyğundur? Orta qrup yapma fəaliyyətidir. Orta qrupda həm hərəkətli təsəvvürlərini uşaqda yaradırıq, həm də azad seçim veririk. Məktəbazlıqda da azad seçim var. Yəni, fikriniz yayılmasın. Orada tam sərbəst özləri hər bir şey seçir. Orta qrupda görürsünüz, mən apardım, müəyyən çərçivə daxilində uşağa azad seçim verirəm. Uşaq da gördüklərinə əsasən istəyir uçan quş yapır, istər su içən, istər deyək ki, dənləyən. Yəni, bu olur orta qrup üçün yapma fəaliyyəti. Tərbiyəçi uşaqlara qruplara bölür və bir qrupda 5 uşaq olur. Sonra 4 uşaq bir rəng səsləndirir, hərəsi bir rəng. Və 5-ci uşaqda bu uşaqların səsləndirdiyi rəngləri yenidən dilə gətirir. Verilən bu tapşırıq uşaqlarda hansı psixi funksiyanı inkişaf elətdirir və bu tapşırıq bütün uşaqlar arasında keçir də. Yəni, hər bir uşaq sonda nə edir? Digər uşaqların səsləndirdiyi rəngləri dilə gətirir. Hafizəni. Çünki mən yadımda saxlarım, diqqətlə dinləyirəm. Uşaqlar səslər, misal üçün, rəng deyir, sarı, qırmızı, yaşıl, göy və mən onu yadımda saxlayırım, sonra da mən dilə gətirirəm. Düzdür? Sonra yenə bu qayda davam edir. Bu hafizədir. Yadında saxlayır, sonra yenidən dilə gətirir. Sonra,
Yanlış fikri müəyyənləşdirin. Fərdi yanaşma müəllimin bütün fəaliyyətində öz əksini tapmalıdır. Bəli, differensial yanaşma müəllimin bütün fəaliyyətində, hər bir fəaliyyətində öz əksini tapmalıdır, düzdür. Tərbiyəçi uşaqlara mövzunu müxtəlif yollarla çatdıraraq differensiyanı təmin edir. Bəli, nə edirəm? Yəni öyrənmə tərzlərini nəzərə alıram, həm izah edirəm, həm göstərirəm, həm də praktik situasiya yaradıram. Niyə oxuyub yazmanı demirəm? Çünki oxuyub yazma bilirsiniz də vakodur. Vakonun o o'su var, oxuyub yazma. O daha çox məktəb dövrünə aiddir. Bağçada uşaqlar hələ yazı oxu bacarıqlarına yiyələnmədikləri üçün o öyrənmə tərzi burada öz əksini tapmır. Hansı tapır? Vizual görərək, audial eşidərək, kinestetik praktik tətbiqi. Və müəllim bunları nəzərə almalıdır. Yenə də differensial yanaşmadır. Differensial yanaşma müxtəlif vasitələrlə uşaqları eyni təlim nəticəsinə aparmaqdır. Əlbəttə. Baxın, differensialda normalda eyni, ümumi sözü qəbul edilməzdir. Amma istisna hardadır? Müxtəlif vasitələrlə eyni təlim nəticəsi. Bəli, görürsünüz, dövlət axı tələb verəndə hər yaş qrupuna fərqli-fərqli tələblər versə də, bir yaş qrupu üçün fərqli tələb vermir. Yəni, misal üçün demir, bu uşağın potensialı zəifdir, bunda bu təlim nəticələrini reallaşdırır, ümumi təlim nəticələrini. Və yaxud bu uşağın potensialı yüksəkdir, bunda bu ümumi təlim nəticələrini, yəni alt standartları reallaşdırır. Belə tələb vermir ki, xeyr. 1-2 yaş üçün ümumi eyni, necə deyim, eyni alt standartları verir də, düzdür. İnşaat sahələri üzrə, əsas standart üzrə dəyişir, o az ayrı. Amma misal üçün zəif uşaqda, güclü uşaqda da deyir bunu formalaşdırmalısan. Düzdürmü? Yəni eyni təlim nəticəsi olur əlbəttə. Yəni hər bir uşaq deyək ki, orta qrupda 3 dairəsində hesablamanı bacarmalıdır. Demir ki, biri zəifdə heç nə olmaz o bir dairəsində, 2 dairəsində hesablasın. Xeyr. Yəni bir dairəsində olmur, 2 dairəsində hesablasın demir. Xeyr. Deyir ki, bütün uşaqlar, orta qrupdakı uşaqların hər biri 3 dairəsində hesablamanı bacarmalıdır. Və müəllim adicə qarşısına qoyduğu məqsəddə də, misal üçün, əgər mən məqsəd qoyuram ki, uşaq gül şəkli çəkir, hər bir uşaq gül şəkli çəkməlidir, amma mən fərqli vasitələrlə ona gül şəklini çəkməyi öyrədirəm. Bax, bu doğrudur. Sonra uşağın mövcud bilik və bacarıqları differensial yanaşmada əhəmiyyətsizdir. Fikri yanlışdır əlbəttə. Niyə əhəmiyyətsiz olsun? Vacibdir, əsasdır, mütləqdir. Deməli, D variantı səhvdir. Həmçinin inkarla verilir də. Uşaqlara öz maraqlarına uyğun tapşırıq hazırlamaqda, seçim verməkdə differensial yanaşmanı təmin etmək deməkdir. Bəli, cüz onun istəyini nəzərə alıram. Həmçinin differensial yanaşma uşaq yönümlü daxil, ona əsasən də bilinci Y variantı da düzdür. Tərbiyəçi uşaqlara kiçik motor bacarıqlarını inkişaf etdirmək üçün hansı oyunlara sövq etməsi daha məqsədə uyğun hesab edilir? Sujetli rolda daha kiçik motorika inkişaf olunurmu? Zənn etmirəm. Simvolik oyundur, yəni daha çox bunlar xəyalidir, təxəyyül inkişaf olunur, psixi funksiyalar bəli, düzdür, böyük motor hardasa, amma kiçik motor odur ki, sırf əllə yerinə yetirilən bir fəaliyyət. Qaydalı oyunlar qaydalı hansından bəhs edir? Konkret demir axı mütəhərrik. Mütəhərrikdə də əsasən yenə qeyd edirəm. Böyük motorda inkişaf olunur, kiçikdə. Konkret oyun var axı burada, ona görə onu seçməliyəm. Didaktik oyunlar düzdür, kiçik motorikası inkişaf olunur. Amma elə də güclü deyil. Çünki daha çox zehinlə əlaqəlidir didaktik oyun. Amma sensomotor oyunlar yapma fəaliyyətində ginlə, qum su cüşəsi, plastilindir, slimedir, duzlu xəmirdir və s. Yəni forma verilə biləcək fəslə görə qardır. Uşaq nə edir? Ondan forma verir və əlimlə iş görür. Görürsünüz, əlimlə düzəldirəm, yapıram. Ona görə əlbəttə ki, ən məqsədə uyğun sensomotor oyunlardır. Ümumiyyətlə, bu oyunlar ən çox uşağın kiçik motorikasını inkişaf elətdirən oyunlara hesab edilir. Gülay dərsdə verilən tapşırıqlarını yerinə yetirmir, işi sona çatdırmır və hər işdən tez sıxılırsa, bu uşaqda formalaşmayan tələbatı müəyyənləşdirin. Deməli, uşaq sosial-emosional inkişaf sahəsi üzrə inkişaf olunmayıbdır və tələbatlar hansılar idi? İdraki, ünsiyyət, bir də emosional. Sosial-emosionalla əlaqəli düzdür, ünsiyyət olsa da, burada görürsünüz, danışıqla bağlı nə isə demir, yəni dialoq qurmur, asosialdır, bununla bağlı heç nə demir. Burada sıxılmağından, tez bezməyindən, iradəsinin, dözümlüyünün, yəni çatmamasından danışır ki, dözmür. Yəni dözümlülük nümayiş etdirmir, səbirli davranmır. Yəni normalda hansı standartı götürürük? 4.3-ü götürürük də, düzdür? Və emosional tələbat da əlbəttə. İşi sona çatdırmaq üçün bizə səbir lazımdır, dözümlülük nümayiş etdirməliyik. Amma uşaq etdirmirsə, deməli emosional tələbat onda formalaşmayıb. Tərbiyəçi müəllim asudə vaxtı səmərəli təşkil etmir, uşaqlara güşələrdəki vasitələrdən istifadə etməyə icazə vermirsə, bu zaman nə pozulur hüquq vəzifələrdən?
Bilirsiniz ki, uşağın hüququdur ki, onun asudə vaxtını, istirahətini səmərəli təşkil etsinlər, yaradıcı potensialının inkişafına şərait yaratsınlar. Amma müəllim bunu etmirsə, məhdudlaşdırırsa uşağı, həm uşaq yönümlü təhsili pozur, uşağın hüququnu da birbaşa pozur. Eyni zamanda kim təşkil etməlidir uşağın boş vaxtını səmərəli, istirahətini səmərəli, yaradıcı potensialını inkişaf elətdirməlidir? Müəllim əlbəttə, düzdür? Çünki öyrədən mənəm. Mən şəraiti yaratmalıyam, mən təmin etməliyəm, amma mən təmin etmirəm. Mənim vəzifəmdə əslində mən onu yerinə yetirmirəmsə, deməli mənim də vəzifəm pozulur. Yəni Y variantı müəllimin vəzifəsi uşağın hüququ. Müəllim uşaqlara musiqi adətləri və səslərini tanıtmaq məqsədi ilə dərs təşkil edir. Fonda musiqi səslənir, səsə uyğun müəllim uşaqlara suallar ünvanlayaraq hansı alət olduğunu soruşur. Bu arada testdə hərf səhvləri var. Tələsiyə hazırlamışam, vaxtım az idi. Ona görə ona diqqət yetirməyin. Əsas odur ki, situasiya tam olaraq anlaşılır. Və deməli, olduğunu soruşuram, lakin əyaniliyi təmin etmir. Uşaqlar vizual olaraq alətləri təsəvvürlərində canlandıra bilmirlər. Bu vəziyyətdə pozulur. Təlimin təşkilinə verilən tələblərdən nə? Didaktik prinsiplərdən nə? Deməli, mən əgər sadəcə dinlədirəmsə, yəni audiallığı təmin edirəm, vizuallığı təmin etmirəmsə, burada baxın, nə pozulacaq? Uşaq yönümlü, yəni öyrənmə tərzini uşağın nəzərə almadım, diferensial yanaşmadım. Görürsünüz, diferensial yanaşmadır ki, bir o baxımdan da, o pəncərədən də yanaşmaq olur. Bir də ki, axı əyanilik mütləqdir. Düzdür, öyrənmənin daha keyfiyyətli təşkil olunması üçün, biliklərin daha keyfiyyətli mənimsənilməsi üçün əyaniliyi mütləq təmin etməliyik. Müəllim təmin etmir. Yenə də burada öyrənmə tərzinin vizualı kənarda qalır. Düzdür? Ona görə əyaniliklə təlimin təşkili prinsipində uşaq yönümlü didaktik prinsipi götürürük. Həm öyrənmə tərzi nəzərə alınır, həmçinin diferensial yanaşmada ilə hər ikisi də Y variantında öz əksini tapır. Ən vacib suallardan biri. Yəni bu testlə bağlı o qədər sual almışam, həqiqətən. Bu sualı əslində çox asan mənimsəmək olar. Sadəcə bilmirəm, diqqətsiz yanaşmısınız. Ya da bilmirəm, məntiqi sualdır nədir? Yəni müəllimlərin çoxsu üçün qaranlıq qalıb və demək olar ki, hardasa 90% müəllim bu testi səhv işləyib. Baxın, deyir mənsur dərs sırasında digər uşaqlara söz atır. Digər uşaqların dərsə adaptasiyasına mane olur. Lakin tərbiyəçi bu vəziyyətlə əlaqəli tədbir görmək yerinə uşağı digər uşaqların yanında danlayaraq ona qarşı cobud və vulqar ifadələr işlədir. Bu vəziyyətlə əlaqəli uyğunsuzluğu müəyyənləşdirin. Baxın, uyğunsuzluğu. Yəni bu vəziyyəti oxuduq, düzdür, destruktiv yanaşma, sağlam psixoloji mühit pozulur, müəllim vəzifəsini pozur, uşağın hüququ pozulur o öz yerində. İndi deyir ki, bu vəziyyətlə bağlı olmayan, yəni bu vəziyyəti əks elətdirməyən bir variantı tapın. Oxuyurum. Uşaq yönümlü yanaşma pozulur. Pozulur uşaq yönümlü. Əlbəttə. Düzdür, uşaq yönümlü, uşağın hüququ tapdalanır, pozulur axı. Birbaşa uşaq yönümlü pozulur. Sağlam mənəvi psixoloji mühit təmin edilmir. Əlbəttə, harda ki uşağın şəxsiyyəti alçaldır, harda ki şiddət var, orada sağlam psixoloji mənəvi mühit təmin edilərmi ki, xeyr. Bu da pozulur. Yəni buna uyğundur. Uyğunsuz deyil ki, xeyr, uyğundur. Bu da uyğundur. Bu vəziyyətlə əlaqəli pozulur çünki. Bu da uyğundur, pozulur. Uşağın hüququ müəllimin vəzifəsi pozulur. Bəli, müəllim uşağın şəxsiyyətinə hörmətlə yanaşmalı. Uşağın da nədir? Hüququdur ki, ona bir şəxsiyyət kimi yanaşsınlar. Deməli, uşağın hüququ müəllimin vəzifəsi də pozuldu. Bu da uyğundur. Mədəni davranış etik prinsipinə əməl edilmir. Bəli, müəllim vulqar və cobud ifadələrdən işlədirsə, deməli, mədəni bir insan deyil. Düzdür, bu da uyğundur. Amma valideyn bağça əlaqələri pozulur, fikri yanlışdır. Niyə? Çünki valideyn gələ bu hala şahid ola, bəli, o zaman pozular. Mənim valideynlə birbaşa hər hansı bir mübahisəm olar və ya valideyndən qaçaram, əməkdaşlıqdan yayınaram və s. olsa, bəli, əlbəttə onda da. Amma bu vəziyyətdə valideynlə şahid olunur, valideyn heç nə görmür, valideynin adı keçmirsə, deməli, Y variantı səhvdir. İzah edə bilirəm. Əgər vurğulasaydım ki, kənardan gəlib valideyn də bu hala şahid olursa, onda mədəni etik prinsipi deyil də ictimai etimad etik prinsipi pozulardı. Çünki müəllimə olan güvən sarsardı. Baxın, yəni o zaman məzmun dəyişə bilərdi. Amma bu vəziyyətlə əlaqəli pozulan, daha doğrusu uyğunsuz olan Y variantıdır. Çünki valideynlə bağlı heç nə verilməyib. Baxın, rəsm üzərində əks olunan tapşırıq hansı oyunlara və hansı psixi funksiyanın inkişafına şərait yaradır? Gördüyünüz kimi puzzlelardır. Bir də uşaq hansı, deyək ki, itin
harda qaldığı, yəni uyğunlaşdırır da, uyğunlaşma var. Siçan harda qalır, dəli harda qalır, kəpənəkdir, nəyi sevir harda qalır, balıqdır və s. də, ördəkdir və s. bunları uyğunlaşdırır. İndi bu hansı oyunlara aiddir? Didaktik oyunlara. Nəyi inkişaf elətdirir uşaqlarda? Təfəkkürü inkişaf elətdirir. Didaktik oyunun stol üstü çapı növünə aiddir. Bir də təfəkkürdür. Niyə hafizəni götürmürük? Axı yadında saxlamaq ilə, misal bu şəkillər yarısı örtülü olsa, uşaq birini atsa, o zaman hafizə deyə bilərdik. Yəni müəllim əvvəlcədən belə göstərib, sonra üstlərini örtüb, uşağa deyir ki, qurbağa hardadır? Uşaq da yadına saxlayaraq, yadında qalır və bu deyək ki, puzzle açıb görür ki, həqiqətən budur. Bu hafizə olardı. Amma burada görürsüz hər biri açıqdır, deməli uşaq uyğunlaşdırır. Uyğunlaşdırma varsa, qruplaşdırma varsa, bunlar hansı psixi funksiya idi? Əlbəttə ki, təfəkkür və stolüstü çap oyunudur, düzdür? Bəli. Rəsmdə verilmiş nümunə hansı yanaşma, hansı oyunlara və hansı psixi funksiyanın inkişafına aiddir? Baxın, bu şəkli əslində tək psixi funksiya ilə götürmək istəmədim. Niyə? Çünki baxın, Maria Montessori metoduna aiddir, onu da qeyd edim. Didaktik oyundur çünki. Didaktik oyundur. Bax, burada şəkillər var. Paltarlar sırayla rənginə görə asılıbdır. Həm yaradıcılıq, həm təfəkkürdə psixi funksiyaların inkişaf olunur ən çox. Didaktik oyundur. Baxın, paltarlar asılıb və burada uşağa nümunələr verilir geyimlə bağlı. Uşaq da bu ardıcıqla, misal köynəyi götürüb bura, sarını götürüb ondan sonra deyir ki, yaşılı sonra, qırmızı sonra, şalvarda deyir ki, lap sonda. Bu ardıcıllıqla həm diqqətlə seçir, baxın diqqətlə baxır, diqqətlə eynisini yaratmağa çalışır. Bir də ki, təfəkkürdür də, artıq anlayır, düzdür, daha çox diqqət psixi funksiyası olsa da diqqətlə görürsüz, baxıram. Həmçinin uyğunlaşdırıram. Uyğunlaşdırma var deyə təfəkkürü də götürməyin məqsədə uyğun deyə təfəkkürü də əlavə etdim. Amma daha çox diqqətli, çünki eynisini yaratmağa çalışır. Baxın, baxır ki, burada geyimdə onu, amma eyni zamanda tanıyır axı, rəngləri də tanıyır, ard edir, yəni dərk edir. Buna görə təfəkkürü də vermişəm. Maria Montessori didaktik oyunlardır deyə Montessorini götürmüşəm. Dərs sırasında uşaqlar mübahisə edirlər. Müəllim isə bu vəziyyəti sakitləşdirmək yerinə rəhbərə şikayət etməyə üst tutur. Yəni gedir ona rəhbərə şikayət edir. Yəni mən konstruktiv müəllim deyiləm demək ki, düzdürmü? Yəni problem baş verir orada, mən problemdən qaçıram. Deməli, proaktiv deyil, reaktiv yanaşmadayım. Bu vəziyyətdə deyir, Pozan etik prinsipini müəyyənləşdirin. Peşəkar müəllim deyiləm. Çünki peşəkar müəllim o problemi asanlıqla həll edər. Amma mən problemin həllinə deyil də, problemin şikayətinə üst tuturam, gedirəm, başqasını çağırım. Yəni, peşəkar bir insan deyiləm deyə bu addım atıram. B variantı. Sonra uyğunluğu müəyyənləşdirin. Uyğunluq doğrunun altından, doğru yanlışın altından yanlışı götürməliyik. Bu cədvəldə verilən hər bir şey düzdür deyə, bu da düzdür, bu da düzdür, bu da düzdür, bu da düzdür deyə doğrunun altından doğruları götürürük. 1-2A variantı. Baxın, öyrənmə fəaliyyəti təlim nəticələrinə çatmaq üçün görülən işləri təsvir edir, bəli. Mən məqsədə çatmaq üçün uşaqları öyrənmə fəaliyyətinə sövq edirəm, düzdür. Qiymətləndirmə meyarı dərsin əvvəli hazırlansa da, qiymətləndirmə sonda aparılır, düzdür. Düzdür, dərs boyu da müşahidə edirik, qiymətləndirmə aparırıq. Amma əsasən sondadır. Bu fikir də doğrudur. Diaqnostik qiymətləndirmə tədris ilinin əvvəli mütləq keçirilməlidir. Bəli, sonra da qrupa yeni uşaq gələr və s. keçirə bilərik, amma tədris ilinin əvvəlində mütləq. Düzdür, mütəmadidə aparılmır bu, yəni ehtiyac olduğu halda. Amma tədris ilinin əvvəlində mütləq uşaqların potensialını aşkara çıxartmaq üçün aparılır, düzdür. Gündəlik planda resursların müəyyənləşdirilməsi önəmlidir. Bəli, resurslar həm illikdə də var, gündəlikdə də. Bu da düzdür. Ona görə yanlışın altından bunları səhv kimi verilib, amma səhv deyil deyə, uyğun gəlmir deyə bunları götürmürük. Nəyə götürdük? Birindən ikinci, yəni A variantı. Ekskursiyanın təşkilinə verilən tələblərdən biri yanlış verilib. Tərbiyəçi əvvəlcədən ekskursiyaya hazırlaşmalıdır. Gedəcəkləri yerə əvvəlcədən gedib tanış olmalıdır, düzdür. Düzdür, müəllimin ekskursiya hazırlıq hissəsində gedir, hazırlaşır, tanış olur, qısa yolları müəyyənləşdirir. Düzdür? Hava şəraiti həmçinin görürsün, ora uyğundurmu, uşaqlara apara bilərmi, ekskursiyanı keçirə bilərmi? Yəni, hər bir şey, iş qrafiki, hər bir şeylə tanış olur. Bu doğrudur. Tərbiyəçi valideynlərə ekskursiya haqqında məlumat verməli, ekskursiyaya könüllü qoşulmaq istəyənlərə şərait yaratmalıdır, düzdür. Valideynləri məlumatlandırıram, qoşulmaq istəyən varsa, gəlir ekskursiyaya bizlə birlikdə qatılır. Tərbiyəçi uşaqlara ekskursiya haqqında məlumat verməli, davranış qaydalarını izah edib möhkəmləndirməlidir, düzdür. Davranış mədəniyyəti uşaqlarda formalaşdırıram, məsuliyyətliyi formalaşdırıram. Bu da düzdür. Ki, orada hər hansı bir təhlükəli vəziyyət yaşanmasın, yəni boş-boşuna vaxt itirməyək, əvvəlcədən görürsünüz, doğru davranışları formalaşdırıram. Tərbiyəçi ekskursiyanı ən azı ayda bir dəfə
ayda bir dəfə keçirməlidir. Bəli, ekskursiyalar orta qrupdan keçirilir, bilirsiniz də yəqin ki, ətraf alimi tanışlıq məşğələsindən sıx əlaqəlidir. Və ayda bir dəfə ən azı keçirilməlidir. Düzdür, reallıq odur ki, keçirmirlər heç. İldə 3 dəfə, 2 dəfə, bir dəfə ancaq keçirərsiniz, amma tələb əslində belədir. Bir də ekskursiya zamanı çoxlu sual və tapşırıqlar verib, uşaqların daha yaxşı mənimsəməsinə şərait yaratmalıdır tərbiyəçi. Bu fikir yanlışdır. Niyə? Çünki ekskursiya zamanı əsas müşahidədir. Uşaq diqqətini versin. Sualla uşağın diqqətini yönəltmək başqa, bir də çoxlu sual verib uşağın diqqətini yayındırmaq başqa. Tapşırıqlar, suallar ekskursiyadan sonra verilir. Yəni əslində yekun hissəsində verilir. Tapşırıq da verə bilərəm, sual da verə bilərəm, izah da edə bilər uşaq orada gördüklərini, şəkil də çəkə bilər və s. və ilahi. Amma ekskursiya sırasında uşağın diqqətini yayındırmaq olmaz. Səhvdir bu. Bu məşğələ uşaqlarda rəqabətli. Bu məşğələ uşaqlarda rabitəli nitqi formalaşdırır, sözə gedən məşğələni və əsas standartı müəyyənləşdirir. Uşaqlarda rabitəli nitqi formalaşdıran bədii təfəkkür məşğələsidir. Baxın, nitqin inkişafına ən çox təsir edən ətraf aləmdir. Bunu dəfələrlə qeyd etmişəm, çünki hər yeni öyrəndiyim söz mənim lüğət bazamın zənginləşməsinə də şərait yaradır, düzdür? Və biz orada hansı məşğələ sırasında uşaqları hər bir şeylə tanış edirik, yeni sözlər öyrənir, yeni anlayışlar, yeni belə deyim, obyektlər tanıyır. Əlbəttə ətraf aləmdə. Yəni lüğət bazamız zənginləşir ətraf aləm. Amma rabitəli nitq şeirdir, nağıldır. Görürsüz, şeir danışanda ardıcıllığı gözləməliyəmmi? Əlbəttə. Deməli, rabitəli nitqi ən çox formalaşdıran hansı məşğələdir? Əlbəttə, bədii təfəkkür. Bədii təfəkkürün standartı hansıdır? 2.2 nitqi, yəni əsas standart nitqdir, amma alt standartı da birinci və ikinci alt standartdır. Çünki nitqin inkişafında bir də savad təlimi var deyə, ona görə alt standartından onu ayırd edirsiniz. Burada baxın, A variantı düzdür, ətraf aləmi səhvdir, savad təlimi səhvdir, sensor tərbiyə səhvdir, bədii təfəkkür səhvdir. Əslində savad təlimi də uşağın nitqini rabitəli və s. inkişaf elətdirir. Amma burada mən tələb etdiyim sırf bədii təfəkkürdür və sırf rabitəlilik daha çox bədiidədir. Ona görə A variant daha məqsəd uyğundur. Dərs zamanı uşaqlardan biri anidən ağlamağa başlayır. Müəllimin niyə ağlayırsan sualına isə mamamı istəyirəm deyib, anamı istəyirəm deyib ağlamağa davam edir. Bu vəziyyətdə tərbiyəçi bu halın bir də yaşanmaması üçün uşaqda hansı tələbat və sahəni formalaşdırmalıdır? Deməli, uşaq hisslərini idarə edə bilmir, emosiyalarını dilovlaya bilmir, düzdür? Yəni, özümü idarə edə bilmirəm. Emosional vəziyyətimdən bəhs olunur. Və əlbəttə ki, sosial-emosional inkişaf sahəsi tələbat olaraq da emosional tələbat olacaq. Çünki biz uşaqlarda, baxın, adicə məktəbə hazırlığın emosional iradi hazırlıqda, baxın, burada pozulur. Niyə? Çünki bu hal bağçada yaşanırsa, səhərsi gün müəllim düzgün şəkildə uşağa sahə üzrə bu tələbatı formalaşdırmasa, sosial, emosional sahə üzrə inkişaf elətdirməsə, emosional iradi cəhətdən hazırlamasa, məktəbə də gedəndə uşaq anidən durub istədiyini edəcək. İstəyəcək qışqıracaq, istəyəcək ağlayacaq, məyus olacaq, özünü qaldırıb yerə çırpacaq, düzdür? Amma biz niyə bu hazırlıqları keçirik ki, uşaq həm dözümlük nümayiş etdirsin dərsdə sona qədər. İndi məktəbdə görürsünüz, uşaq 45 dəqiqə oturub dərs öyrənir. O dözümlüyü nümayiş etdirsin, sıxılmasın, öz başına durub otaqdan çıxmasın. Eyni zamanda hisslərini idarə edə bilsin. Yəni, mən anidən darıxdımsa, durum elə ağlayım, qışqırım olmaz. İndi biz də olur da, darıxırıq. İndi durub ağlayırıq mı? Xeyr, özümüzü idarə edə bilirik. Uşaqda da onu formalaşdırırıq ki, bu vəziyyət yaşanmasın. İzah edə, biri var, uşaq təzə gələr, adaptasiyada problem olar. İndi bu vəziyyətdə onu qeyd etməmişəm deyə bunu əvvələ götürmürük. Yəni, yəqin ki, tədris ilin hardasa ortaları götürək də, orada da uşağın adaptasiyasının problemi olmur. İndi nə edir uşaq? Yəni, ola bilər ki, anidən ürəyi anasını istədi, başlayır ağlamağa. Amma halbuki uşağı düzgün şəkildə inkişaf elətdirsək, emosional vəziyyətini idarə edər və anlayar ki, onsuz da günün sonunda anasına qovuşacaq. Belə. Sosial-emosional, hardadır emosional tələbat, yəni B variantı. Yəni, əlbəttə, burada nə etməliyik? Yenə uşaqla mülayim danışmalıyıq, sağlam psixoloji mühiti təmin etməliyik, dəstək olmalıyıq və s. Bu başqa addımdır, amma sırf inkişaf olmalıdır bu istiqamətdə. Sonuncu sualı gəlib çıxdıq. Müəllim dərsi interaktiv metodlardan istifadə edərək fəal şəkildə təşkil edir. Hər bir uşağın dərsdə fəal iştirakını təmin edirsə, bu
anda formalaşan qabiliyyəti müəyyənləşdirin. Müəllimlərin çoxsuluğu tədqiqatçılığı götürür. Bax, səhv edilən suallardan biri də budur. Niyə tədqiqatçılıq? Tədqiqatçılıq axtarıb araşdırmaq, düzdür? Yəni qnostik bacarığın nəzdindədir. Axtarım, araşdıran və s. məlumat əldə edirəm, qiymətləndirirəm və s. Amma didaktik idraki qabiliyyətdir. Mənim dərsi fəal şəkildə təşkil etməyim idraki qabiliyyətimdən asılıdır ki, mən interaktiv metodlardan istifadə edirəm, fəal dərs təşkil edirəm, izah edə bilim, uşağın anlaq səviyyəsinə uyğun hər bir şeyi izah edirəm, materialları onun potensialına uyğun təşkil edirəm, yəni dərk etsin, yerinə yetirsin və s. də hər bir şey. Ona görə didaktik qabiliyyətdə öz əksini tapacaq. Yəni didaktik qabiliyyət düzdür. Bu da qnostik bacarığımızla əlaqəlidir və mövzunu sadə şəkildə izah etmək, daha sonra materialları uşağa asan şəkildə təqdim etmək, uşaqların fəal iştirakını təmin etmək dərsdə hər biri didaktik qabiliyyətdə öz əksini tapır. Görək nə qədər düzmüz. 21-ə 21, yəni səhvimiz yoxdur. Belə müəllimlər, başqa suallarınız olsa, nömrəm burada qeyd olunur. Baxın, 050 968 96 94 nömrəsi üzərindən əlaqə saxlaya bilərsiniz. Əlavədən, iyul ayında yeni qruplarımız başlayacaq və dərs haqqında ətraflı məlumatı qruplara göndərmişəm, yenə də qeyd edirəm. Dərsdə canlı şəkildə mövzu izah olunur, hər dərs. Yəni, video izah göndərilmə başqa, bir də var ki, canlı şəkildə izah olunur. Hər kəs həmin mövzu ətrafında fərdi şəkildə sual-cavab olunur ki, görüm diqqətiniz nə dərəcədə prosesdə idi. Dərs bitəndən sonra video izahdır, PDF-dir, testdir, quizdir. Bu formatda Google Form formatında testlər göndərilir və hər 2-3 mövzudan sonra da sınaqlar təşkil olunur. Gələn dərs yenə həm yeni mövzu izah olunur, bu mövzu ətrafında da, keçdiyimiz mövzu ətrafında da hər kəs fərdi şəkildə sual-cavab olunur. Yenə qeyd edirəm, məsuliyyətli olsanız, əlbəttə nəticəniz %100 reaksiya olacaq. Və qeyd edim ki, sınaqları işləyirsiniz cavabsız halda, sonra nəticələrinizi qrupa göndərirsiniz, onun müzakirəsini edirik. Görək harda, nə üçün səhv etmişsiniz və mütləq ki, səhv edilən testlərin izahı olunur. Və mövzu izahı sadə, anlaşıqlı, başa düşülən tərzdə həm terminlərdən izah olunur ki, sizdə tam üslubu formalaşdıraq. Terminlərin sadə, anlaşıqlı tərzdə izahı da verilir. O vəziyyətlərlə bağlı nümunələr də yaradılır ki, mövzunu mənimsəyəsiniz. Belə,